tehlikelidir her yan evde kal. İndi tehlikelidir her yan evde kal. Özvü koru Azerbaycan evde kal. Özvü koru Azerbaycan evde kal. Bilmey olmuyor ne alametti bu. Sanki hayat sönüp kıyametti bu. Böyük bir beladı felaketti bu. Çıkma çoxalmasın kurban evde kal. Çıkma çoxalmasın kurban evde kal. İndi tehlikelidir her yan evde kal. Özvü koru Azerbaycan evde kal. İndi tehlikelidir her yan evde kal. Özvü koru Azerbaycan evde kal. Məcburdum mi parka bulvara getmək. Onlar evde de eğləncə düzeltmək. Qanuna lazımdır riayet etmək. Olarsan axırda peşman evde kal. Olarsan axırda peşman evde kal. İndi təhlükəlidir her yan evde kal. Özvü qoruy Azərbaycan evde kal. İndi təhlükəlidir her yan evde kal. Özvü qoruy Azərbaycan evde kal. Köydə Allah yerdə həkim köməkdi. Otur düşün fikirləş nə deməkdi. Bir xəstə üçün on həkim gərəkdi. Dərd tapıb axtarma dərman evde kal. Dert tapıb axtarma derman evde kal. İndi tehlikelidir her yan evde kal. Özvü qoru Azerbaycan evde kal. İndi tehlikelidir her yan evde kal. Özvü qoru Azerbaycan evde kal. Ayılmıyırsan hələ də yatırsan. Bayra çıkıp öz özvü allatırsan. Hamının hayatın riski atırsan. Nə qədə deyərlər ay insan evde kal. Nə qədə deyərlər ay insan evde kal. Kal. İndi təhlükəlidir her yan evde kal. Özvü qoruy Azərbaycan evde kal. İndi təhlükəlidir her yan evde kal. Özvü qoruy Azərbaycan evde kal. Özvü qoruy Azərbaycan evde kal.